Mutu oyundan sonra bilirsən, Azər Bağırovu təbrik eləmək və əlini sıxmayıb. Niyə? Mən məyus halda deyanıb sadəcə belə baxırmış. Mən elə başa düşürəm ki, ona izah edilənən, ona danışılandan daha çətin gəldi ona Azərbaycan futbolu. Bəlkə ona deyir bilək ki, narahat olma, gəl bura, futbolçuları alacaq, yığacaq, belə bir sürü legioner, bir vaqon, bir nəfəsə gedəcəyik, biz çempion olacaq, kubok götürəcəyik, gələn il Avropa kubok qrup mərhələsi olacaq. Oyundan sonra sual verilir ki, niyə siz qol vəziyyəti yarada bilmirsiniz? Deyir, rəqib bütün komanda ilə müdafiə olunurdu. Belə bir izah olar. İndi onda Azərbaycanda sənə qarşı oynayan 9 komanda 10 nəfərlə müdafiədə otursan, qol vəziyyəti yarada bilməyəcəksən. Bəs məşqlər nə üçündür? Aydın məsələdir, bu müasir futboldadır. İstənilən ölkədə, istənilən çempionatda zəif komanda güclü komandaya qarşı biraz ehtiyatlı oynayır. Müdafiəni sıx tutur. Və sənin məqsədin həftə ərzində işləyib, rəqibi analiz eləyib, mərkəzdən mi yarmaq olar, cinahlardan mı yarmaq olar, biz topla mı çıxaq, uzun top mu ataq rəqibin arxasına, standart vəziyyətlər üzərindən mi işləyək? Biz məşqin nə üçündür? Bunları eləmək üçündür də. 22 avqust tarixində Neftçinin baş icraçı direktoru Fərrux Mahmudov müsahibəsində belə bir cümlə işlədir Futbol Xəbər az saytına. Milli komanda ilə bağlı fasilə olacaq bir həftəlik. Biz o fasilədən yaxşı istifadə edib, komanda yaxşı təlim məşq toplanışı keçib, daha güclü Neftçi görəcəksiniz. Budur güclü Neftçi. Məncə bu Neftçi heç bir azarkeşin ürəyincə deyil, heç bir Azərbaycan futbolunu sevən insanın ürəyincə deyil. Belə güclü Neftçi olmur. 11 yeni legioner gətirilib. Və bəzi mövqələrə artıq 3 futbolçu var. Yəni, komanda 2 cəhbədə oynamır ki, bu qədər futbolçunu yığıb tökəsən. Çünki bu futbolçular oynamadılar ki, bunlar komanda uyğunlaşsınlar, güclərini toplasınlar, ritmə düşsünlər, komandaya xeyir versinlər. Olanari Melano gəldi. Lebon Olola Mirzov gəldi. Şinyaşkə orada oynayacaq, Şinyaşkə də orada oynaya bilər, Rəhman da orada oynaya bilər. Valdes gəldi, Atacaber ümumiyyətlə elə görünür ki, yer tapılmayacaq. Hətta Edi İstrafilov qayalı. Bəli, Qara, Edi İstrafilov ikisindən biri oynayacaq. O qədər çox belə, mən elə başa düşürəm ki, lüks elədilər transferlərdə, artıq transfer elədilər. Bogomolski, o da bir qalıb komandada, nə göndərirlər, nə satırlar, nə belə bir xəbər oxudum ki, İsrail komandasına icarəyə getməliymiş. Mutu deyib ki, yox, saxlayın, mənə lazımdır. Harada istifadə edəcəksən Bogomolskini? Birincisi, o Mutun ki, o